Xəbər verdiyimiz kimi dünən saat 18:00 radələrində Qubadlı rayon ərazisində Dövlət Sərhəd Xidmətinin müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu Kiçik Çavuş Əvəzli Elxan Məhəmmədoğlu xidmət silahından atəş açaraq Sərhəd Zastavasının hərbi qulluqçuları Baş leytinant İsmailov İsmail Yusif oğlu Kiçik Gizir Cəlilzadə Amil Fuar oğlu və Kiçik Gizir İbrahimov Rəfail Natiq oğlunu öldürərək hadisə yerindən qaçıb. Axtarış tədbirləri nəticəsində Elxan Əvəzli 3 yanvar gecə saat 00:30 radələrində Laçın rayonunun Malxələf kəndi ərazisində saxlanılaraq istintaqa cəlb edilib. Cinayət işi Baş Prokurorluq tərəfindən xüsusi nəzarətə götürülüb. Hazırda hadisənin təfərrüatları istiqamətində araşdırma işləri davam etdirilir. Elxan Əvəzlinin dindirilməsi prosesi gedir. İctimaiyyətə hadisənin baş vermə səbəbi ilə bağlı əlavə məlumat veriləcəkdir.